Salam hər birinizi. Xoş gördüyü bu dərsimdə mən sizə ardıcıl gələn natural ədədlərin əbobu və əkobu, həmçinin ardıcıl gələn cüt natural ədədlərin əbobu və əkobu haqqında məlumat verəcəm. İlk öncə başlayırıq ardıcıl gələn natural ədədlər. Ardıcıl natural ədədlər. Ardıcıl gələn natural ədədlər, yəni iki ardıcıl gələn natural ədəd həmişə qarşılıqlı sadədir. Məsələn, 2 və 3, 3 və 4, 7 və 8, 10 və 11. Yadda saxlayırıq ki, ardıcıl gələn iki natural ədəd həmişə qarşılıqlı sadədir. Biz də bilirik ki, qarşılıqlı sadə ədədlərin əbobu 1-ə bərabərdir, əkobu isə onların hasilidir. Yəni, A və B ardıcıl gələn natural ədədlərdirsə, onların əbobu, yəni əbob A, B 1-dir. Əkob A, B isə onların hasilidir. Bir daha qeyd edirəm. Deməli, biz öyrəndik ki, ardıcıl gələn natural ədədlər həmişə qarşılıqlı sadədir. Ona görə də ardıcıl gələn natural ədədlərin əbobu, yəni ardıcıl gələn iki natural ədədin əbobu 1-ə, əkobu isə onların hasilidir. A və B ardıcıl gələn natural ədədlərdirsə, əbob AB 1, əkob AB AB-yə bərabərdir. Doğrudan da belədir. Məsələn, 3 və 4-ə baxaq. Biz bilirik ki, 3 və 4 qarşılıqlı sadədə onların əbobu 1, əkobu 12-dir. Doğrudan da bu şərtə görə də ardıcıl natural ədəddir. Əbobu 1-ə bərabərdir, əkobu isə onların hasili, yəni 12-dir. İndi isə bir test nümunəsinə baxaq. A və B ardıcıl gələn natural ədədlərdir. Ardıcıl gələn natural ədədlərdir. Üç əkob AB, 3 əkob AB minus 2 əbob AB, 2 əbob AB bərabərdir 58. Bizdən AB hasili soruşur. Şagirdlərə ən çox rast gəlinən test nümunələrindən biri. A və B ardıcıl natural ədədlərdir. Belə bir bərabərlik verib bizdən AB hasilini soruşur. Mən indicə qeyd etdim. Dedim ki, ardıcıl gələn natural ədədlərin əkobu onların hasili, əbobu isə 1-ə bərabərdir. Onda 3 vuraq. Əkob AB-nin yerinə mən nə yazıram? Ardıcıl gələn natural ədəddirsə, əkob AB AB-yə bərabərdir. AB minus 2 vurulsun. Əbob AB 1-dir. Bərabərdir 58. Sadə bir tənişdir. 3 AB bərabərdir. 58 üstə gəl 2. 60. AB bərabərdir 20. Bizdən AB hasili soruşurdu. Cavab oldu 20. Növbəti. Ardıcıl gələn cüt natural ədədlərin əbobu və əkobu haqqında sizə məlumat vermək istəyirəm. Diqqətli oluruq. İkinci, ardıcıl gələn cüt natural ədədlər. Bunlar da riyaziyyatda xüsusi yer tutur. Testlərdə çox rast gəlinir şagirdlərə. Ardıcıl gələn iki cüt natural ədəd. Məsələn, 2, 4, 4, 6 və s. Ardıcıl gələn cüt natural ədədlərin əbobu həmişə 2-yə bərabərdir. Əkobu isə onların hasilinin yarısıdır. İkinci, ardıcıl gələn cüt natural ədədlər. Ardıcıl cüt natural ədəd. Cüt natural. Söhbət burada iki cüt natural ədəddən gedir. Yəni A və B ardıcıl cüt natural ədədlərdirsə, onların əbobu həmişə 2-dir. Yəni əbob AB 2-dir. Əkob AB isə əkob AB hasilinin yarısıdır. Yəni AB bölünsün 2. Məsələn, biz bilirik ki, şifahi 6-8-in əbobu 2-dir, əkobu isə 24-dür. İndi gəlin göstərək. 1, 6-8, əbob 6-8, əbob 6-8. 6 və 8 ardıcıl gələn cüt natural ədəddir. Fikirləşmədən yazırıq əbobu 2. İkinci əkobu. Əkob AB.
Yəni əkop 6 8 olacaq 6 vur 8 böl 2. 48 böl 2 24. Həqiqətən də əkopları 24-ə bərabərdir. İndi isə çox rast gəlinən bir test nümunəsi yazıram sizin üçün. 2 ardıcıl gələn cüt natural ədədin əkobu və əbobunun cəmi 222 olarsa onlardan kiçiyini tapın. İki ardıcıl gələn cüt natural ədəd. Götürək həmin cüt natural ədəd ədədlər bu şəkildə olsun. Məsələn olsun 2n, 2n üstə gəl 2. Müxtəlif formada yazmaq olar. 2n, 2n plus 2 ardıcıl gələn cüt natural ədədlər. Cüt natural ədədlərin ümumi şəkli 2n-dir, digəri ondan 2 vahid fərqlənər. 2n, 2n plus 2. Ardıcıl gələn cüt natural ədəd, iki ardıcıl cüt natural ədədin əkobu və əbobu, yəni əkob 2n, 2n üstə gəl 2, bunların əkobu üstə gəl əbob 2n, 2n üstə gəl 2. Deyir, bu 222-yə bərabərdir. Bu ədədlərdən kiçiyini tapın. Kiçiyi yəqin ki 2n olacaq da bu ikisindən. Mən indicə qeyd etdim. Ardıcıl gələn 2 natural ədədin əkobu onların hasilinin yarısıdır. Yəni 2n vurulsun, 2n plus 2 böl 2. Bax bu şəkildə. Əkobu oldu bunların hasilinin yarısı. Üstə gəl. Əbobu həmişə 2-dir. Bərabərdir 222. Burada 2-lər gedir. Burdan 2-ni mötərizə xaricinə çıxarsam qalacaq 2 n, n plus 1, 2 n, n plus 1 bərabərdir. 222-dən 2 çıxsaq qalır 220. Buradan da alıram ki, n, n plus 1 bərabərdir 110. Burada sadə bir tənlikdir, n-in 10 olduğu açıq-aşkar görünür. N 10-dur, bizdə 2n soruşulurdu. 2n, n-in yerinə 10 yazsam, 2 vuraq 10 bərabərdir 20. Bax bu şəkildə, kiçiyi 20-yə bərabərdir.